Ha, yürüyeceğim işte, bir şey diyeyim dostlar. Abbas Herif, hey Abbas Herif, senden Abbas Herif. Azat da olsaydı o güzel işler görürdü. Kardeşler, solga parmağın bir prinsipi var. Burada ben kural da işleyen emektaşlara burada müracaat edirəm. Siz her adamı ses vermeye bırakıp koyabilmezsiniz. O abada da o gericidi yarışmanı edirlər. Teymur Emin Bayrı da mən xahiş edilmişim ki, bir şey diqqət edilsin. Bir adam öz namizətliyini vermişsə, iddia otağı koymuşsa, sən zorla o ses verin koymamalısın ki. Real namizətlər var. Mövqeyini Ərəstin Oruçlu kimi ifadə edənlər var ki, mən gəlirəm namizətliyimi verəcəm. Müraciət edənlər var. Hətta artıq MSK'nın qeydiyyatdan keçirdiyi namizətlər var. Yo, bunlar 40 min, 50 min imza toplayıb, artıq keçiblər. Halbuki yalanında olan heç bir imza toplamayıb. Dostlar, bilirsiniz. Hakimiyyət neyini, neçə vaxtı bunu hamımız bilirsiniz. Müəllimləri yığıb tökülür yerə əvvəlki kimi. Valideynləri çağırırlar. Hamısını ailə üzvlərinin şəxsi vəsiqəsini alırlar. İdarə müdürlərin çağırıblar. Xəstəxana müdürlərini çağırıblar. Hamısını ucudan sonra hamı göz qabanda baş verir. Hamınız iştirakçısınız. Hamınız iştirakçısınız o proseslərdə. Yəni kim ki işləyir, evet, əmək haqqını qol çəkib alır, müəllim kimi, həkim kimi, bilmirəm hansı statusda. Onlar hamısı iştirak edirlər bu cinayətkarlıqda. Bu saxtakarlıqda indidən iştirak edirlər. Gedirlər, neyin edirlər dostlar? Ağıllı başlı paralel seçki aparırlar bu dəqiqə. Gedir ay idarələrdə bilin. Qol çəkirlər, o bülletən almaq şeyləri yoxdur, cədvəlləri yoxdur. Ora qol çəkirlər, göy aldılar. Səs verirlər. Bülletən atı paylanıb bunları. Bülletəni verirlər. Orada da imza edir ki, göy aldım, səs verdim. Baxın ha. Müdürlərə hamısına, vəzifəli şəxslərə şey qoyublar, plan qoyublar ki, bunu eləməlisən. Belə çıxır ki, bunlar bu 7 fevralda keçirəcəkdə tədbir artistikdir. Sadəcə bir pərdə oynanır. Dünya göstərmək istəyir ki, biz seçki keçiririk. Seçki keçiriblər də, qutlar hazırdır, yazıb pozublar. Baxın, deyə bilərsiniz, orada seçkiyə gedirsiniz. Niyə gedir, deyəcəm sizə, tarasmayın. Biz bunlara imkan verməyəcəyik ki, istədiklər ki, bizim xalqımızı ələ sabı təhqir edəsinlər. Və Toplum TV. Toplum TV-də dostlar, 800 gün bundan qabaq belə bir səs vermə qoyulubdur, soruqu keçiriblər. 9300 nəfər iştirak edib. Çox ciddi bir rəqəmdir. 9300. İndi mən Azər Firdimdə getiriz artır səs vermələr. Mən xahiş edirəm, boş vaxt sonra mütləq komunite bölməsə girin. Oradakı müxtəlif versiyalarda, variantlarda kim eşdirsiniz səs verin. İstəmirsiniz, heç birini səs verməyin. Baxın, Toplum TV mənim nəzərimdə ən neytral TV-lərdən biridir. Yəni, bu, onlar üçün fərqi yoxdur. Sən iqtidarsan, sən müxalifəsən. Obyektiv işə barırlar. Yəni, bizim kimi tam müxalif yönlü deyirlər. Tam müxalif yönlü deyirlər. Orada kimsə gəlib danışa bilər, sözünü deyə bilər. Mən Xəzə İsmaili belə tanımışam. Baxın, 9300 adam iştirak edib. İqtidara deyə görün, nisə nəfər səs verir, fikir verin. Sual belədir. Azərbaycanda ən çox hansına inanırsınız? İqtidara 8%, müxalifətə 28%, hər ikisinə 1%, heç birinə 63%. Özünü partiya sədri kimi xalqa sırayanları işlirsiniz. Bu səs verməni mən keçirməmişəm. Toplum TV keçirib. Tam neytral bir TV. Buradan da mən Toplum TV-nin bütün əmək kollektivinin rəhbərindən təşəkkürümü bildirirəm. 9300 adam iştirak edib, deyir, mən heç bir inanmıram. Bu da deməkdir, yəni xalq yeni, real, həqiqi müxalifətin peşindədir. Eşidirsiniz? Ey Azərbaycan xalqı, ey Azərfidimin şərəfli ailəsi, xalq səni gözləyir. Xalq real, həqiqi müxalifət axtarır 63%. Və bu iqtidara 8% var. Bu da İlham Əliyevə verilən səsdir. İlham Əliyev, sən nə bir arxanım yalandan özür təbliğ edirsən? Yaxşı, deyək ki, sən öz tərəfdarlarını deyirsən ki, Azər Firdimə gedib səs verməyim. Bura düşdüm, bu sənin işindir. Sən xurada da deyə bilərsən ki, getməyin ora. Ola müxalifətə boykot edirəm. Sən bu tərəfdarların varsa bu ölkədə, bu Toplum TV-də niyə gəlmiş təkirəmini səs vermirlər?
Dostlar, mən 3-4 gün bundan qabaq Azərbaycanda fəaliyyət göstərən bir televiziya kanalına xahiş elədim ki, zəhmət olmasa siz də bu sorğulardan qoyun. Mənə gözəl bir gözəl cavab verdi ki, mən İlham Əliyevə səs verəcəyəm. Və gülüş işarəsi. Biz də deməkdir bu. Adam bilir ki, əgər ekranında belə bizimki kimi canlı bir baxımda bizdə səs vermə gedir, canlı belə bir səs vermə aparsa, dünyanın gözü qabağında İlham Əliyev hamıya uduzur. Hamıya uduzur. Cəmisi baxın, 9% səs veriblər. 2066 adam iştirak edib səs vermədə, cəmi 9% səs veriblər İlham Əliyev. Yazığını necə qoysun ekrana bunu? Amma sağ olsun, Xoral TV çox böyük cəsarət göstərib, xalqın real belə deyək də, rəyini öyrənməyə çalışır. Mən onlara minnətdaram. Çox sağ olsunlar, var olsunlar. Çox gözəl, mənim xoşum gəldi. Mənim xoşum gəldi. Deməli, dostlar, bizim özümüzün kanalımızda həmin bu işte bu community bölməsində verən ki, hər gün siz daxil olub orada səsimdə iştirak edə bilərsiniz. Bu davam edir. Bu Xuraldan bir götürüb qoymuş o nəticəni bura. Amma baxın, bu gördüyünüz var ha, 7500 nəfər. Məncə bu artıq 15-20 min olmalıydı. Bir gün qabaq bundan qoymuşuq. Niyə belə az qoşunu sonra görür? Mənim dostlarım mənə dedilər ki, cəmatın xəbəri yoxdur. Bilmirlər necə səs verilməlidirlər. Bir də təkrar edirəm. Girirsiniz Azər Film kanalına, həmiş olduğu kimi. Orada yuxarıda home, videos, shorts, live bölmələr var. Gəlirsiniz community-nin üstünə baxın. Bu community-nin üstünə. Bu community sözünün üstünə vuranda ki verin, o bölmədə olan bizim yazılarımız asılı, səs verən orada keçirdik biz. Daxil olursunuz, kimi istəyir səs verir. İlham Əliyev 24%, Qurban Məmmətli 6%, Ərəs Noruşlu 23%, Qubad İbadoğlu'nu Xural bura qoymamalıydı. Qubad İbadoğlu çünki prezidentlik iddiası otağa qoymayıb, tərəfdarlar da 1000 nəfər demişəm, burada yenə təkrarlayıram, ey kişilər, ay adamlar, qabiliyyətiniz olsun, Qubad İbadoğlu namizədini verin. Ən azı onu siz azadlığa çatmaq istəyirsinizsə, onun namizədi qeydiyyətə alındığı andan o buraxılmalıdır işləyə azadlığa. Bunu siz bilmirsiniz. Necə ki, onun haqqında hökum yoxdur. O, məhkum olunmuş sayılmır. Hakimiyyət nə uydurur uydursun boş şeydir. Tədiri namizədini verin, ay kişilər. Ay, ədalət və xarj edirəm, Yusuf. Ədalət Yusufov, qardaşım. Nə gözləyirsiniz? Hə, yox, əgər Qubad İbadoğlu namizədini vermək istəmirsə, bunu da xalqa elan edin ki, Xural TV kimi hörmətli televizyonu belə qeyri-ciddi soru qoymasınlar. Biz buna yoxşuyur, elə bil ki, biz ekskursiya, bir xeyli uşaq göndərəcəyik məktəbləri, avtobusuna. Sürücü yoxdur. İstəyirik, biz sürücülərin arasında müsabiqə keçirək. Bir dəfə deyək ki, qardaş, mən sürücü deyiləm, ümumiyyətlə, avtobus sürmək kimi mən vasibə sürmüşəm vaxtilə. Mən avtobus sürmək istəmirəm. Biz götürürük. 4-5 nəfər avtobus sürücüsü ilə bir yerdə o adamı da səsə qoyuruq. Yox, cəmaq səs verin. Onu da biri bığı xoşlayar, biri duruşuna xoş gəlir, biri danışına xoş gəlir. Deyilək ki, bu vasibə sürəni biz deyək ki, gəlsin, bu avtobus sürsün. Və paralarımız gedir, qəzada ölür. Nedən sizin üçün? Bunu istəyirsiniz? Səs verməmişdə, qəbə bir düşünün. Ki, siz kimə səs verirsiniz, niyə səs verməlisiniz? Qubad İbadoğlu, dostlar, Azərbaycanda prezident vəzifəsində layiq olan kişilərdən biridir. Amma adam istəmirsə, sən bunu zorla səs vermə buraxa bilməzsən. Bu namizət budur. Hamısı namizətliyini veribdir. İlham Əliyev də, Elşad Musayev də, Razin Nurulayev də. Ərəfsin Oruçlu da elan edibdir namizətliyini və rəsmi müraciət eləyəcəkdir. Biz onun imza məsələsini əldə edəcəyik Allahın kömək məclisindən bir yerdə. Xahiş edirəm, girin, hamınız bu səsimdə iştirak edin. İndi qayıdaq bugünkü mövzumuza. Seçki adına nə baş verir Azərbaycanda? Dostlar, mən istəyirəm bu baş verən hadisələrin mahiyyəti haqqında öz fikirlərimi sizinlə bölüşün. Dostlar, indi nə istəyərsiniz, necə istəyərsiniz, zəngini qoşulub sözünüzü deyərsiniz. Deyəsən, o şəhadət hası.
Efe'ne başvurmak isteyeceğini de.